Salam, bir de size neyi göstermek istedim? Bu çay yemeği derslerinin karpıkada olan vaziyetini göstermek istedim size. Bu İran firmasıdır, Maksud firması. Burada görünüşlü, bunların bir neçə cür formaları olur. Sayına göre, modeline göre. Burada yazılıb, misal üçün 112 lirdir, görürsün. Bir de onu göstermek istedim ki bunlar karafikada nece olursa. Bunlar karafikada böyle sərgiye vəziyyətdə düzülür. Yani harası aparanda, harası gönderende sunma ihtimalı yoxdur bunların. Çox zaman böyle paketlerin içinde olur, büklü olur veya böyle tek tek koyulur. Bu yeni gəlib, bizə bugün gəlib. Yani vitrinə vurulmalıdır. Vitrinə vurulmamışdan öncə bunu çəkdim ki qarpız necə olursa onu görəsiz. Bir də burada belə deyək də üst üstə qoymuş. Belə qaldırsam aşağı hissədə də belə var. Bu iki hissədən ibarət olur. Bir-birinə dəyib sınmasın deyə. Və hər biri iki vəziyyətdədir belə. Çətin yine çıxır. O da neye göre de sınıb eləməsin deyə. Çaydan misal üçün özü belə qoydubsa, bunun qapağı başqa bir yerdə qoyulub. Onu da açandan sonra görmək olacaq haradasa bu hissədə. Hərəsi bir hissədə qoyulub ki, bir-birini deyib sınıb eləməsin deyə. Bunlar çöp qablarıdır. Tək-tək qoyulub. Burada safetka qablarıdır. Bu dəstə fincanlar 12-lidir, 6 bu hissədə, 6-sı o hissədə. Burada belə supnikdir. Bu da həmçinin belə paketlənib, sınıb eləməsin deyə. Açım aşağı hissədə baxaq, orada nələr varsa. Qarabqanın üst hissəsini götürdüm. Bu aşağı hissədə baxın belə. Bunlar 6-lı şəkildə belə paketlənib. Diğer altısıysa böyle ayrıca paketlenip üstüne böyle izolasiya koyulur. Bunlar eyni boş kablardır. 12'lidir. Altısı ayrı bağlanır. Altısı ayrı. Sonra burada bunun açıq olan boş kablardır. Bunlar da həmçinin altılı ayrılıb. Altı, diğer altısı aşağı hissedir. Bunlar orta boş qablardır. Dolma için olan boş qablardır. Bunlar da həmçinin altısı aşağı hissedir. Sonra burada kasalardır. Kasa deyəndir ki, balaca maskuralar. Burada duz istiyorsam. Bu hissedə bulutlardır. Buradan aşağı sesində baxağına var. Burada dərin boş qablardır. Yani çekməkdə məqsədin nə idi? Bunların qarpıqada necə olduğunu görəsiz deyə. Yani bu servislərin hər biri çay yemək dəstləri belə formada gəlir. Çox insan servis deyir, çoxu çay yemeği dəsti deyir, ona göre iki söz de deyirim ki, biləsiz deyə. Dəstimiz hazırdır, vitrinə vuruldu. Bu dəstdə 12-lidir qablar, fincanlar da 12-li, nəlbəkilərdir. Çaydanlığı. Sonra diğer qabları burada.
Buradakiler soğuz kaplardı dərin. Kasalardı, maskura. Toz üstot kaplardı. Bir de bunun diğer rüsünkası var. Herli bir rüsünkadı. Eyni firmanın da sadece rüsünka herlidi. Şimdi onu çekerim. Bu da maralı bir rüsünkadı. Buradaki renkleri göydü. Kamera tam olarak düşmür. Bu dəstə 112 idi, eyni firmalındır.